Son günlər bəzi kütləvi informasiya vasitələrində Ellada Kərimova MTN polkovnikinin köməyi ilə ölkədən qaçdı. Mandarin Travel Turizm Agentliyinin direktoru Ellada Kərimova böyük dələduzluqda günahlandırılsa da, keçmiş MTN polkovniki Ofeliya Mahmudovanın köməyi sayəsində ölkədən qaça bilib başlığı altında məqalələr yayılıb. Yeni Avazkom xəbər verir ki, bununla bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin saytı məlumat yayaraq bildirib ki, keçmiş Milli Təhlükəsizliyi Nazirliyinin polkovnik Ofeliya Əbilhəsən qızı Mahmudova adlı əməkdaşı olmayıb. Kəvi informasiya vasitələrindən sensasiya naminə həqiqətə uyğun olmayan, yoxlanılmamış, qərəzli ictimai rəy çaşdırmaq məqsədi güdən və əvvəllər təhlükəsizlik orqanlarında şərəflə və vicdanla xidmət etmiş əməkdaşların zabit nüfuzuna xələl gətirən informasiyaların yayılmasına yol verilməməsi xahiş olunur. Bu xarakterli məlumatların yayılmasının davam etdirməsinin məsuliyyət yarada biləcəyi onların diqqətinə çatdırılır.